Əsgəri devrində o körpə uşağı idi. Bura əsgərlər gəlirdi. Hey maraqlanırdı, qaçırdı onların dalınca. Mən onu saxlaya bilmirdim. Deyirdi, ata yetkərləndə mən də əsgər olmaq istəyirəm. Azərbaycan ordusunun kiçik çavuşu Seymur Allahverdi vətən müharibəsində Murov dağ döyüşləri zamanı şəhid olub. 1985-ci ildə Gədəbəy rayonunun Parakənd kəndində doğulan qəhrəman Gəncədə tibb kollecində təhsil alıb. Ona öz ixtisası üzrə işlər təklif olunsa da hərb sənətini seçib. Tovuz döyüşlərində də xüsusi qəhrəmanlıq göstərən Seymur ailəsinin hər mənada dayağı olub. Bacısı övladını dünyaya gətirərkən vaxtsız vəfat etdiyindən ondan yadigar qalan qızını Seymur böyüdüb. Seymura övladları ilə yanaşı bacısı qızı Aysun da ata deyib. Sumkasına kimi hamısını oradan alıb gətirir. Aysun deyirdi, oxu. Oxu, Aysun, sən də oxudacam, deyirdi, oxu. Oxu, deyirdi. Aysun danışa bilmədi, amma ona ata əvəz olan dayısı ilə fəxr etdiyini bildirdi. Mən dədəmin fəxr edirəm. Kiçik ürəyinə Murov boyda vətən sevgisi sığdıran Seymurun yoxluğu ailəsi üçün çox ağırdır. Ancaq onların bugün bir təsəlliləri var. O təsəlli Seymurun vətən uğrunda qəhrəmancasına canını fəda etməsidir. Torpaqlarımızın işğal altında olması onu həmişə narahat edirdi. Başqa iş təklif olunsa da ancaq vətəni keşiyində olmağı seçdi və şəhidlik zirvəsinə yüksəldi. Və mən bir şey də özümə təsəlli edirəm ki, şəhidlərimizin qanı yerdə qalmadı. Uğurla başa gəldi, qalib gəldi. Bu şəhidlər üçün böyük ucalıqdır. Prezidentimizi sağ olsun, Eləncikdə rayonumuzun başçısını sağ olsun, aparat işçilərimiz çox həmişə qayğı göstərirlər. Həmişə maraqlanırlar nə lazımdır. Dağların qoynunda böyüyən iqit canını da Murov uğruna fəda etdi. İndi o, dağdan da uca zirvədə, şəhidlik zirvəsində məskən salıb.